Salam. Bugünkü dərsimiz hərbi topografiyaya aiddir. Hərbi topografiya xəritələrinin təsnifatı və ərazidə xəritəsi səmtləşmədir. Ümumiyyətlə, hərbi topografiya nə deməkdir? Döyüş əməliyyatlarının qələbə ilə başa çatdırılmasında hərbi topografiyanın rolu əvəz olunmazdır. Hər hansı bir döyüş tapışının yerinə yetirilməsindən əvvəl yer şəraitinin öyrənilməsi vacibdir. Yer şəraitinin kəşfiyyatı zamanı lazım olan ölçmə işlərinin üsullarını, grafiki döyüş sənədlərinin hazırlanması bilmək lazımdır. Bu üsul və qaydalar gözə yara plan alma, xəritədə müəyyən yerlərin koordinatlarını təyin etmək, ayrı şəkil, plan və xəritələrdən istifadə qaydalarıdır. Döyüş tapşırıqlarının müvəffəqiyyətlə yerinə yetirilməsi yer şəraiti amillərinin tətbiqi və tətbiqindən əsaslı şəkildə asılıdır. Buna döyüş yerinin taktiki əlamətləri də deyilir. Döyüş ərazisinin taktiki əlamətlərini nəzərə almaqla döyüş texnikasının yerləşdirilməsi müvəffəqiyyətin əsası sayılır. Döyüş zamanı yer şəraitinin düzgün qiymətləndirilməsi mühüm əhəmiyyət kəsb edir. Bütün bunlar hərbi topografiyanı əsaslı şəkildə öyrənmək əldə etmək olar. Hərbi topografiyanın əsas təyinatı nədir? Döyüş əməliyyatlarının uğurla keçirilməsi, yer şəraitinin kəşfiyyatı, ölçmə işlərinin aparılması, dayanma nöqtəsinin təyin olunmasının üsul və qaydalarının təmin edilməsi, bütün bunlar hamısı əsas təyinat sayılır. Hərbi topografiya yer şəraitinin öyrənilməsi məqsədi ilə topografik məlumatların oxunmasını və döyüş şəraitində həmin materiallardan istifadə qaydalarını öyrədir. Bunlar hansılardır? Xəritə, plan, ayrı şəkillər və nabilən ərazilərdə səmtlənmə və hərəkət, xəritələr vasitəsilə və ya bir vasitə yerdə məntəqələr, cisimlər arasındakı məsafələrin təyin olunması, qrafik döyüş sənədlərinin hazırlanmasında kiçik sahələrin sadə üsullarla gözə yarı plan alınmasıdır. Döyüş tapşırıqlarını yerinə yetirərkən yer şəraitinin öyrənilməsi məqsədi ilə topografik sənədlərdən, materiallardan istifadə və döyüş yerinin taktik xassələrinin təyin olunmasını bacarmaq, döyüş vaxtı onlardan məharətlə istifadə qaydalarını bilmək, döyüşün uğurla nəticələnməsinə təminat verir. Görək topografiya xəritələr hansılardır? Topografiya Yunan dilində topos, yer, grafo, yazırım deməkdir. Yəni, Yunan sözündən götürülüb, topografiya geodeziyanın yerin formu və ölçüsünü öyrənən, yer səthinin böyük sahələrini ölçüb kiçik miqyasda planın çəkilməsinə deyilir. Topografiya, topografik xəritələrdə əks etdirmək məqsədi ilə məhəlli planlarını, üsullarını işləyib hazırlayan elm sahəsidir. Döyüşün bütün növlərində ərazidən düzgün istifadə son dərəcə vacibdir. Kiçik bölmənin komandirləri və əskərləri ərazinin birbaşa növlü şəkildə araşdırırlar. Xəritə ərazinin kağız üzərində azaldılmış şəklindədir. Bütün komandirlər üçün lazımdır. Çünki tez-tez ərazi yalnız qısa məsafəyə baxılır, tapşırığı başa çatdırmaq üçün ərazi nəinki qoşunların yerləşdiyi ərazidə, həm də düşmənin mövqeyinin dərinliyini də bilmək lazımdır. Bu vəziyyətdə ərazi xəritə və ya hava fotoşəkilləri ilə araşdırılır. Nəticə itibarilə xəritə komandirin döyüşlərdə qoşunlarını idarə etməsinə kömək edən bir sənəddir. Bu da qoşunların yerini vizual şəkildə göstərməyə və müvafiq məlumatlar varsa düşmən qoşunlarının görüntülənməyə imkan verir. Hərbi məqsədlər üçün xəritədə ərazinin öyrənilməsi məsələlərinə hərbi topografiyada baxılır. Geniş miqyaslı xəritədə ərazi haqqında olduqca ətraflı məlumatlar var. Xəritədə yalnız ərazi obyektlərin nisbi vəziyyəti deyil, həm də bir çox obyektin keyfiyyət vəziyyətini, ağacların hündürlüyünü, qalınlığını, göllərin, bataqlıqların sahəsini, dərinliyini, çayların dərinliyini, axın sürətini, yamazların dikliyini, körpülərin eni, yolların növünü öyrənməyə imkan verir. Xəritənin detallığı və dəqiqliyi dərəcəsi əsasən onun miqyası ilə müəyyən edilir. Xəritənin miqyası nə qədər böyükdürsə, bir o qədər də ətraflı və dəqiqdir. İndi isə xəritələri təsnif edək. Xəritələr əsasən 3 hissəyə bölünür. Geniş miqyaslı, orta miqyaslı və kiçik miqyaslı. Geniş miqyaslı xəritələrə 10 minlik, 25 minlik və 50 min miqyaslı xəritələr daxildir. Geniş miqyaslı xəritələrdə ərazi bütün elementləri, yaşayış məntəqələrini, yol şəbəkəsini,
hidrografiya, ərazi, bitki örtüyü və müxtəlif quruluşları ətraflı şəkildə təsvir edir. Geniş miqyaslı xəritələr ərazinin ətraflı öyrənmək, döyüş birləşmələrinin yerini çəkmək, ərazi üçün yarğın sistemi, mühəndis avadanlıqlarını planlaşdırmaq, artilleri ateşinin topografik hazırlığı, hədəf təyinatları, məsafələrini, yamazların dikliyini və digər məqsədlər üçün istifadə olunur. Geniş miqyaslı xəritələrdə hər dərəcə komandirləri istifadə edirlər. Xəritə miqyası 10 minlik, yəni 1 cm-də 100 metr göstərilir orada, çox dəqiq və ətraflı topografik xəritədir. Bu xəritədəki bütün ərazi elementləri ümumiyyətlə ümumiləşdirilmədən təsvir edilir. Reliefin kəsişməsinin hündürlüyü 2,5 metrdir. Bu xəritədəki məsafələri ən azı 10 metr dəqiqliklə aşıla bilir. 10 miqyaslı bir xəritə vərəqi nisbətən kiçik bir ərazini əhatə edir. Yəni, orta genişlikdə 18-20 kvadrat kilometrə tətbiq edir. Bu xəritəni çəkmək çox səy və pul tələb edir. Buna görə yalnız müəyyən iqtisadi cəhətdən vacib sahələrdə istehsal olunur. Qoşunlar üçün xəritədə yuxarıda göstərilən dəqiqliklə ölçmə işlərini aparmaq lazım olduqda, kiçik miqyaslı bir xəritədə yerləşdirilə bilməyən bir çox obyektin yerləşdirilməsi zəruri olduqda, 10 millik miqyaslı bir xəritə tələb olunur. Xəritə miqyası 25 min olan, yəni 1 cm-ə 250 metrə düşür. Bu, daha bir ətraflı bir xəritədir. Üzərindəki reliefin kəsişməsinin hündürlüyü 5 metrdir. Məsafələri ən azı 25 metr, hündürlük və aşırımı isə ən azı 2,5 metr dəqiqliklə müəyyən edilir. Hər bir xəritə vərəqi orta enliklərdə 75-80 kvadrat kilometr sahəni əhatə edir. Qoşunlar dəqiq və ətraflı bir xəritə tələb olunduğu bütün hallarda 25 minlik miqyaslı bir xəritədən istifadə edirlər. Bu xəritə atəş zamanı ilkin məlumatları müəyyən etmək üçün artilleriyada geniş istifadə olunur. Xəritə miqyası 50 min olan, yəni bu 1 cm-ə 500 metrə düşür. 50 minlik xəritədə detallı və dəqiqdir bütün sahələr. Lakin eyni zamanda əhəmiyyətli bir ərazini əhatə edir. Orta genişliklərdəki xəritənin bir vərəqin təxminən 300 kvadrat metr sahəsini əhatə edir. Göstərilən keyfiyyətlərə görə bu xəritə qoşunlar arasında geniş yayılıb. Orta ölçülü xəritələrə 100 minlik və 200 minlik miqyaslı xəritələr daxildir. Orta miqyaslı xəritələr tərtib edərkən, ərazi elementlərinin əhəmiyyətli ümumiləşdirmələri qaçılmaz edilir. Bu xəritələrdə yaşayış məntəqələrinin bina sıxlığı göstərilmir və yalnız yerləşmə xarakteri çatdırılır. Mümkünsə bütün göllər, çaylar göstərilir, lakin formaları əhəmiyyətli dərəcədə ümumiləşdirilir. Sıx bir yol şəbəkəsi olan ərazilərdə kiçik yollar çəkilmir. Bitki örtüyü və digər ərazi elementləri də ümumiləşdirilir orada. Qoşunlarda ərazi mühüm quruluşunu öyrənmək, əməliyyat problemlərini həll etmək, döyüş bölmələri və birləşmələri idarə etmək, həmçinin arxa müəssisələrin yerləşdirilməsini planlaşdırmaq üçün bölmələr və birləşmələrin qərargahlarında orta ölçülü xəritələrdən istifadə edirlər. Xəritə miqyası 100 min olan, yəni bu 1 cm-ə 1 km hesablanır orada. Bu xəritənin 1 kvadrat cm tərtib edərkən, kvadrat kilometrə yaxın ərazi kağız üzərində təsvir etmək lazımdır. Bu xəritədəki relyef üfüq olduqca aydın şəkildə təsvir edilir. 100 minlik bir xəritədə əsas relyef kəsişməsinin hündürlüyü 20 metrdir. Məsafələr ən azı 100 metr dəqiqliklə, aşırımlarsa ən azı 10 metr dəqiqliklə müəyyən edilir. Bu xəritənin bir səhifəsi orta enlikləri təxminən 1200 kvadrat olan bir sahəni göstərir. Məsafələr ən azı 100 metr dəqiqliklə, aşırımlarsa ən azı 10 metr dəqiqliklə müəyyən edilir. Bu xəritənin hər səhifəsində orta enliklərdə təxminən 1200 kvadrat kilometr olan bir sahə göstərilir. Göstərilən keyfiyyətlərə görə 100 minlik xəritə ən geniş yayılan bir xəritə sayılır. Artilleri atəşi üçün ilkin məlumatları hazırlamaq üçün 100 min miqyaslı bir xəritə nəzərdə tutulmamışdır. Bunun üçün yalnız daha böyük miqyaslı xəritələr lazımdır. Və ilkin məlumatları geodeziya üsulu ilə hazırlamaq üçün çox vaxt olmadıqda istifadə olunur. Xəritə miqyası 200 min olan, yəni 1 cm-ə 2 km düşür. Qoşunlarda
200 bin miqyaslı xəritə, gələcək əməliyyatları işləri, böyük birləşmələrin qarşılıq fəaliyyətlərinin təşkili, yol şəbəkələrinin öyrənilməsi, qoşunların yollarda hərəkətini hesablamaq və digər məqsədlər üçün istifadə olunur. Əsas relyef kəsiyi 40 metrdir. Xəritədə üfüqi xəttlər yalnız ümumi təbiəti və əsas relyef formalarını ifadə edir. Yüksəkliklər yalnız onlarda təxminən dəqiqliklə müəyyən edilə bilər, 30-40 metr məsafələrdə 300 metr sifariş dəqiqliyi ilə müəyyən edilir. Xəritənin bir vərəqi orta enişlərdə 4 kilometr, 4.5 kilometr sahəni əhatə edir. Yəni 200 miqyaslı xəritələrdə 4 vərəqdə yerləşir pərdələr. Kiçik miqyaslı xəritələr 500 millik və 1 milyon ölçülü xəritələr sayılır. Hər bir kvadrat santimetr müvafiq olaraq 25 və 100 kvadrat kilometr təsvir edilir. Buna görə də ərazinin bütün elementləri bu xəritədə güclü şəkildə ümumiləşdirilib. Yaşayış yerlərində kiçik yaşayış məntəqələri bu xəritələrə tətbiq edilmir. Yol və hidroqrafik şəbəkə, topoqrafiya və torpaq örtüyünün elementləri ümumiləşdirilib bu xəritədə. Əməliyyatları planlaşdırmaq üçün qərargahda kiçik miqyaslı xəritələrdən istifadə olunur. Bu xəritələrdən məsafələr 0.5-1 km dəqiqliklə müəyyən edilə bilər. Yəni, topoqrafik xəritələrin təsnifatı bu qədər, indi isə xəritəsiz ərazidə səmtləşmə üsullarını öyrənək. Yəni, hər hansı bir şəxsi harası istiqamətləndirmək üçün onu sağa, sola, irəliyə, geri kimi sözlərdən istifadə edirik. Amma hərb sahəsində isə belə deyil. İstiqaməti 4 əsas cəhətdə nəzərdə tutulur. Şimal, cənub, şərq, qərb tətbiq edirlər. Başlanğıc kimi əsasən şimal istiqaməti qəbul olunur. Səmtlənmə iki cürdür. Ümumi və müfəssəl. Yəni daha dəqiqdir. Ümumi səmtlənmə təxmini tərtib edilmiş sxem. Yəni burada yaşayış məntəqələrinin siyasi, orientlər göstərilir. Onun əsasında aparılır. Müfəssəl səmtlənmədə isə dayanmaq nöqtəsi, istiqamət üzrə hərəkət daha dəqiq təyin edilir. Naməlum sahədə hərəkət edən adam az olmaq üçün üfüqün əsas şimal, cənub, şərq, qərb və aralıq şimal, şərq, cənub, şərq, cənub, qərb, şimal, qərb cəhətlərinə görə hərəkət istiqamətlərinə bölünür. Üfüqün cəhətləri qısaca olaraq baş hərflərlə işarə edilir. Məhəldə cəhətləri təyin etmək üçün üfüqün cəhətlərini təyin etmək lazımdır. Üfüqün cəhətləri 4 üsulla təyin olunur. Yəni, xəritəsiz necə üfüqün təyin etmək olur? Günəşin vəziyyətinə görə üfüqün səmtinin təyin edilməsi. Günəşin vəziyyətinə görə üfüqün səmtini təyin etmək üçün günəşin çıxıb batması müşahidə etmək lazımdır. Günəş şərqdən çıxıb qərbdə batır. Əslində, günəş çıxmır və batmır. Bu, günəşin bizə görünən hərəkətidir. Eyni zamanda günəşin çıxdığı və ya batdığı yerlər il müddətində dəyişilir. Yalnız payız və yazda, gecə-gündüz bərabər olan günlərdə günəş şərqdən çıxır, qərbdə batır. Günəş şərqdən 7.00-da çıxır, cənubda 10.00-da olur, qərbdə isə 19.00-da yerləşir. Kompasda üfüqü cəhətlərinin tapılması. Kompasa görə üfüqün səmtini təyin etmək, İstənilən vaxtda hava şəraitində asılı olmayaraq mümkündür. Bunun üçün bizə nə lazım? Kompas lazımdır. Kompas italyan sözü olub, kom, pasco, yəni qövs cavab, fəzada istiqamət təyin etmək üçün tətbiq olunan bir ölçü cihazıdır. Cihazın ən qədim forması istiqaməti yerin maqnit sahəsi əsasında müəyyən edilən maqnit kompasdır. Kompas ilk dəfə eramızdan əvvəl təqribən 3-cü əsrlərdə Çində icad edilib. İlk kompas qayıqvari maqnitdən ibarət olub. Qayığın bir üzü kürəyə, bir üzü isə oxa bənzəyirdi. 11-ci əsrdə isə Çində balıqvari kompası icad edildi. Balıq sərbəst şəkildə üzür və başı ilə istiqamətə göstərirdi. Bu əsrdə Çin alimi Shen Guo kompasın bir neçə növünü icad etdi. Bu kompasın əsas üstünlüyü əqrəbin istiqaməti suda yox, havada göstərməsiydi. Çünki su ilə müqayisədə hava əqrəbi az müqavimət göstərirdi və nəticədə əqrəb istiqaməti daha dəqiq müəyyən göstərirdi. Digər tərəfdən Shen Guo'nun icad etdiyi bu kompaslar müasir kompaslara daha yaxın idi.
12-ci əsrin əvvəllərində Çin kompası Ərəbistanın, 13-cü əsrlərdə isə Avropaya keçdi. Avropada isə Çin kompasından ilk dəfə istifadə edənlər İtalyanlar oldu. İtalyanlardan sonra isə Avropadakı başqa xalqlar da kompasından istifadə etməyə başladılar. 16-cı əsrin əvvəllərində İtalyalı Flavio Colli kompası təkmilləşdirdi. Colli maqnitləşdirilmiş əqrəbi bir iynənin ucuna qoyaraq kağız dairənin mərkəzində yerləşdirdi. Sonra bu kağız dairəni 16 hissəyə, yəni 16 rumba böldü. Yeri gəlmişdən deyək ki, Yunan dilində rum dairə və hərəkət deməkdir. Sonraki illərdə isə rumların sayı 16-dan 32-yə çatdırıldı. Bu sadə ixtira dənizçinin inkişafında çox böyük rol oynadı. Dənizçilər daha qorxmadan uzaq səfərlərə çıxa bilirdilər. Sonralar kompas müxtəlif alimlər tərəfindən daha da təkmilləşdirildi. Bugün istifadə etdiyimiz kompas ilk dəfə 1483-cü ildə Portuqaliyalı Pierre Garcia Ferdinand tərəfindən icad edildi. Maqnit kompaslarından başqa ən çox istifadə edilən kompaslar isə higroskopik və elektron kompaslardır. Bu dəqiqə bütün mobil telefonlarda da həmin elektron kompaslar vardır. Kompası istifadə etmək üçün 10 cm gözdən aşağı sol əldə tutmaq lazımdır. Əli yana sıxmaq lazımdır ki, əl hərəkəti olmasın. Eyni zamanda dəmirlərdən, metallardan uzaq saxlamaq lazımdır ki, maqnit həmin istiqamətə dönüb məsafəni düzgün səhv göstərməsin. Göz cisimlərinin üfüqi səmtini təyin etmək üçün ilk növbədə qütb ulduzunu tapmaq lazımdır. Bu ulduz şimal qütbün üzərində olur. Qütb ulduzu çömçəyə oxşayan yerli 7 parlaq ulduzdan ibarətdir. Bu da kiçik ay bürcü adlanır. Ay bürcündən 5 dəfə düz xətt boyunca uzatsa, qütb ulduzunu kiçik ay bürcünün quyruğunu tapacaq. Bununla da qütb ulduzunu təyin etməklə şimal təyin edəcək. Ayın sağ tərəfi 4-də 1-i, gedə saat 1-də görünürsə, demək bura qərb, 19:00-da isə görülərsə, cənubda yerləşdiyini bildirir. Ayın sol tərəfinin 4-də 1-i, gedə saat 1-də görünərsə, şərq istiqaməti, gündüz saat 7-də görünərsə isə, cənubda yerləşdiyini bildirir. Tam ay görünərsə, yəni bütöv, bədirlənmiş ay görünərsə, gedə saat 1-də cənubda, səhər saat 7-də qərbdə, axşam saat 7-də isə şərqdə yerləşdiyini göstərir. Eyni zamanda bilmək lazımdır ki, ay və günəş səmada bir saat, hər bir saatda 15 dərəcə yerin dəyişirlər. Yerin əlamətlərinə görə üfüqün səmtini təyin etmək üçün nə edirlər? Baxın, ərazidəki mamırlar və şibyələr şimal tərəfdə daha yaxşı inkişaf edir. Çünki orada nəmişlik olur və bu nəmişlik nəticəsində mamır və şibyələr daha yaxşı inkişaf edirlər. Ərazidə tək ağac varsa, onun qol budağı hansı tərəf daha çox inkişaf edibsə, həmin istiqamət cənub, inkişaf etməyən tərəf isə şimal tərəf sayılır. Çünki soyuq küləklər əsasən şimaldan əsir. Qarışqı yuvaları ağacların, kolların cənub tərəfində yerləşir. Yəni, yuvaların giriş hissəsini həmişə cənub tərəf asırlar ki, külək yuvalarına daxil olmasın. Mövzumuz bu qədər. Sağ olun.